قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولا تحسبن الله غافلا عما يعمل الظالمون إنما يؤخرهم ليوم تشخص فيه الأبصار Sadaqallahul azim. Möhtərəm möminlər, bu günlərdə daha bir faciəmizin il dönümü 31 Mart Azərbaycanlıların soyqırımı gününü qəlbimizin ağrısı, içimizin göynərtisi, gözümüzün yaşı ilə yaşayırıq. Deyirlər, ağrılar ağır olur. Bu ağrımız da faciə yükü ilə ruhumuza çöküb. İllər, əsrlər keçsə də unudulmayacaq. Çünki bu faciə də başımıza gətirilən ən dəhşətli müsibətlərdən biridir. Ona görə də 1918-ci ilin 30 Mart 3 Aprel aralığında nələrin baş verdiyini qətiyyən unutmamalı, əksinə dönə-dönə təkrar etməli və gələcək nəsillərimizə də aşılamalıyıq. Hər zaman yalnız himayədarlarının dəstəyini aldıqda Azərbaycanlılara, türklərə qarşı olan nifrətlərini öz çirkin əməllərində göstərən erməni faşistləri həmin dövrdə əllərinə düşən geosiyasi vəziyyətdən istifadə edərək bolşeviklərdən aldıqları dəstəklə təkcə Bakıda deyil, Şamaxı, Quba qəzalarında, Qarabağda, Zəngəzurda, Naxçıvanda, Lənkəranda, Gəncədə və digər bölgələrdə uşaq, qoca, qadın demədən dinc əhaləni kütləvi surətlə qətlə yetirmişdilər. 10 minlərlə Azərbaycanlı qılıncdan, süngüdən keçirmiş, diri-diri yandırmışdılar. Mat qırğınları zamanı ermənilər bir çox qədim binaları, mədəni abidələri, məktəbləri, xəstəxanaları, o cümlədən ziyarətgahları, dünya memarlığının incilərindən sayılan İsmailiyyə binasını top ateşinə tutaraq dağıtmışdılar. Xəzər dənizində yerləşdirilmiş hərbi donamanın astığı ateş nəticəsində Cümə və Təzəbir məscidlərinin minarələri ağır zədə almışdır. Bakının böyük bir hissəsini xarabalığa çevirmişdilər. Qubada 1918-ci il hadisələri zamanı ermənilərin törətdikləri kütləvi insan qətillərini aşkarlayan faktların üzə çıxarılması, tapılmış saysız hesabsız insan sümükləri bu qırğınlar zamanı erməni vandalizmini təsdiqləyən əyani dəlillərdir. Bu ərazidə 10 minlərlə insanın qətlə yetirilməsinin sübutu kimi və onların xatirəsinə ehtiram əlaməti olaraq Quba soyqırımı memorial kompleksi yaradılıb. Dəyərli möminlər, ədalətin, kəsbkarlığın ərşə çatdığı bu hadisələrin, zülmün unudulması əsla mümkün deyil. Uca kitabımız Quran-ı Kərimdə belə buyurulur. Ya Rasulum, Allahı zalimlərin etdikləri əməllərdən əsla qafil sanma. Allah onların cəzasını yubadıb elə bir günə saxlayır ki, həmin gün gözləri həqəsindən çıxar. İbrahim surəsi 42-ci ayət. Bəzi təfsir alimləri bu ayənin zülmə uğrayanlar üçün bir təsəlli, zalimlər üçün isə təhdid olduğunu söyləmişlər. Uca Allahın zülmkarı bəzən dərhal cəzalandırmayıb. Cəzasını yubatmasının səbəbi zalimin etdiklərindən xəbərsiz olduğu, unutduğu və yaxud da onları cəzalandırmaqda aciz olduğundan deyil. Onlara hesab gününə qədər möhlət verməsindəndir. Necə ki, başqa ayələrdə zalimlərin axirətdəki halını təsvir edərkən orada cəzanın daha şiddətli olacağını qeyd edir. Əziz müsəlmanlar, zülmə məruz qalanlar şəhid məqamına ucaldılar. Soyqırım qurbanlarının xatirəsini ehtiramla yad edir, onlara Allahdan rəhmət diləyirik. Müqəddəs kitabımız Quran-ı Kərimə görə onlar şəhiddirlər, diridirlər, yaşayırlar. Uca Allah bütün şəhidlərimizə rəhmət eləsin, qəbirləri nurla dolsun.